Türkiyə prezidenti Rəcəp Tayyib Ərdoğanın Azərbaycanı rəsmi səfəri çərçivəsində müdafiə naziri Zakir Həsənov və Zəngilan rayonunda Türkiyənin milli müdafiə naziri Hulusi Akarla görüşüb. Zakir Həsənov həmkarı ilə azad edilən Zəngilanda görüşdən məmnunluğunu qeyd edərək, Vətən müharibəsində qardaş Türkiyənin göstərdiyi mənəvi dəstəyə görə minnətdarlığını ifadə edib. Müdafiə naziri qarşılıqlı inam, etimat və dəstəyə əsaslanan tərəfdaşlığın bundan sonra da inşaf ediləcəyinə və möhkəmlənəcəyinə əminliyini bildirib. Hulusi Akar isə tarixi görüşün əhəmiyyətini vurğulayaraq strateji müttəfiqliyin, dostluq və qardaşlıq münasibətləri üzərində qurulduğunu qeyd edib. Görüşdə hərbi, hərbi-texniki, hərbi, hərbi təsərrüfat belə digər sahələrdə məhk təşdilərin inşaf perspektivləri müzakirə olunub.